Əziz 9-cu siniflər, hər birinizi salamlayıram. Əminəm ki, hər biriniz həyəcanla bu anı gözləyirsiniz ki, cavablarınızı yoxlayasınız. İnşallah ki, çox gözəl yazmısınız. Gözəl yazmısınızsa mütləq şərh bölməsində qeyd edərsiniz. Kanalımıza abunə olmağı da unutmayın. İndi sizə A variantının ingilis dili suallarını izah edəcəm. Əvvəlcə qeyd edim ki, dinləmə bildiyiniz kimi hələ ki cavablar bilinmir. Burada da yanlış cavab verməkdənsə bir neçə saatdan sonra şərh bölməsində düzgün cavabları yerləşdirəcəm. Amma sizə indi short tekstləri oxuyacağam. Burada deyir ki, əziz story yazarlar, əgər ədəbiyyatla daha çox maraqlanırsınızsa, bizim Basic Literature kursumuza qoşul. Bu Saturday-də saat 10-da olacaq. You will discover sən deyir, asan metodlar tapacaqsan uşaqlar üçün hekayə yazmağa və kurs açıqdır hər kəsə, yaşı 18-dən yuxarı olana. Unutma, bu şansdır ki, sən öz bacarığını inkişaf etdirirsən və burada sign up qeydiyyatdan keç və iştirak elə kursumuzda without any payment, heç bir ödəniş etmədən səmimiyyətlə community only for kids. A variantında deyir ki, Basic of Literature kursu tələb eləyir, ödəniş tələb eləyir yazıb burada, small amount, bu yanlışdır, ümumiyyətlə ödəniş istəmirdi. B variantında deyilir ki, community istəyir ki, uşaqlara öyrətsin. Xeyr, böyüklərə 18 yaşından yuxarılara öyrədir. C variantında kurs deyir, every Saturday yox, sadəcə bu Saturday'də olacaq. This course will help kids, uşaqlara kömək eləyəcək ki, özlərini inkişaf etdirsinlər. Xeyr, Y variantı isə doğrudur. Community free kurs keçirir yazarlar üçün. 6-cı testdə deyir ki, əziz müştərilər, we would like to, bizim istərdik ki, sizə məlumat verək. Bizim shop, bizim mağazamız bağlı olacaq. Will close olacaq early today. Bugün erkəndən saat 5-ə kimi. Və for deep cleaning, təmizliyə görə, construction'a görə, zəhmət olmasa make sure to finish your, zəhmət olmasa deyir, əmin ol ki, sən bitiribsən shoppingini. Sizə təşəkkür edirəm anlayışınız üçün. A variantında deyilir ki, customerlar deyilir ki, bitirsinlər saat 5 PM-ə kimi öz işlərini. B variantında deyir ki, shop meneceri elan etdi ki, endirim olacaq. Bu yanlışdır. C-də deyir ki, sabah mağaza bağlı olacaq. Xeyr, burada dedi ki, bugün olacaq. Construction sabaha kimi çəkəcək. Bu da yanlışdır. Customerlər, müştərilər başlaya bilərlər saat 5-dən sonra. Sabah saat 5-dən sonra yox. Bugün saat 5-dən sonra. Ona görə cavab oldu A variantı. 7-ci testimizə baxırıq. Əziz Sara, təşəkkür edirəm kömək etdiyin üçün mənə riyaziyyat ev tapşırığımda keçən həftə. Mən deyir testlərdən yaxşı qiymət aldım sənin köməklə. Gələn həftə biz final exam eləyəcəyik science fənnində və gəl tezliklə görüşək, birlikdə oxuyaq yenidən. Emma xahiş eləyir ki, ona kömək etsin science dərsində. Bəli, bu məntiqli idi. Emma nail oldu yüksək qiymətə science-da, hələ oradan imtahan verməyib. C variantda deyir ki, Emma kömək eləyir Saraha riyaziyyatda uğurlu olmaq üçün. Emma yox, Sarah təşəkkür eləyir. Daha doğrusu Sarah kömək eləyib deyə Emma da ona təşəkkür eləmişdi. D variantında Sarah istəyir. Xeyr, Sarah yox, Emma istəyir. Y variantında Sarah arzuluyur. Bu da yanlış idi. Bu short tekstlərimizin cavabları idi. İnşallah ki, siz də bu cavablarla eyni cavabları yazmısınız. İndi gəlin oxuyaq mətnimizi. Mətnimiz dragons haqqındadır. Deyir, dragonlar ən böyük heyvanlardır. Hayvanlardan biridir dünyada və inanılır ki, Komodo dragonları gəliblər Avustraliyadan to Indonesiya thousands of years ago. Və ardıca deyir ki, these animals can grow. Bu heyvanlar these animals can grow up 3 metrə qədər böyüyə bilirlər. They are also heavy. Həmçində bunlar çox ağırdılar. They can be about the same weight as panda bear. Panda ayısı ilə eyni ölçüdə olublar. Təxminən Komodo dragonlarının var have excellent sense of smell. Qoxu bilmə qabiliyyətləri olub. Onlar istifadə ediblər öz dillərindən burunları əvəzinə. Yəni iyləmək üçün öz dillərindən istifadə edilmişlər. Komodo dragonları çox yaxşı hunterdılar, ovçudular. Onlar can see animals, görə bilirlər heyvanları. They want 4 kilometre o yanda belə olan heyvanları
ovlamaq istədikləri heyvanları görə bilirlər. They poisons, daha doğrusu they are known for their dangerous hunting way. Onlar deyir öz təhlükəli ovlama yolları ilə seçilirlər və onlar they have poison in their mouth. Onların ağızlarında elə bir zəhər var ki, onlar heyvanı öldürə bilir. Ovlayacaqları heyvanları öldürə bilən zəhər var. There is an interesting fact that deyir ki, Komodo dragonlar haqqında bir maraqlı fakta var ki, onlar eat one another, bir-birlərini yeyirlər. A larger one, böyük olan kiçik olanı yeyir. Komodo dragonları may no longer exist. Dragonları deyir tezliklə mövcud olmaya bilərlər. They usually stay away from people. Onlar insanlardan uzaq dururlar. Vulkanlar, zəlzələlər, yanğınlar təhlükəlidir bu heyvanlar üçün. Onları qorumaq üçün Komodo National Park yaradılmışdı 1980-ci ildə. Bu parka daxil idi müxtəlif İndoneziya adaları, haradakı onlar yaşayırlar. İndi gəlin baxaq. Burada mətndə deyir, onlar necə ovluyurdular? Mətndə deyilmişdi ki, onlar B variantda they use poison, öz ağızlarındakı zəhərlə öldürürlər heyvanları. A-da yanlışdır. B-də deyir ki, balacalar daha təhlükəli dragons böyüklərə kömək edir. Bu yanlışdır. D-də deyir ki, Komodo dragonları ovluyurlar uzaq məsafədən. From long distance, uzaq məsafədən ovluyurlar. Düzdür, bunu demişdi. Amma daha çox ən uyğun cavab budur ki, istifadə edirlər öz their mouth, öz ağızlarından, ağızlarındakı zəhərlərdən də var idi deyə bu çaşdırıcı sualdır biraz. Y variantında isə deyir ki, bunlar daha balacadır. Gəlin mətnin həmin hissəsinə bir daha yenidən qaydaq, görək onlar necə öldürürlər. They can, baxın bu hissədə verilib, they can see animals which they want hunt from long kilometers away. Onlar uzaq, 4 kilometr uzaqdan ovlamaq istədikləri heyvanları görürlər. Onlar bilinirlər öz təhlükəli yolu ilə. They have poison, onların zəhərləri var ağızlarında, hansı ki ovladıkları heyvanı öldürürlər. Bəli, bu daha məntiqlidir. Biraz burada zəhər sözü verməyib deyə sizi çaşdıra bilər. Amma D variantında suala cavab deyil. Burada sual qoyulsaydı ki, necə görürlər? Görürlərmi? Hə, onu vermək olardı. Ona görə burada B variantı daha məntiqli cavabdır. Hər imtahanda bir dənə belə çaşdırıcı sual olur, amma çalışın ki, çaşmayasınız. Komodo dragonları A variantında deyir ki, yüngüldülər. Xeyr, B variantında deyir ki, ağızlarında, dillərində daha çox sense of smell, nədir? Daha doğrusu qoxu alma hissi var. 4 kilometr uzaqda dururlar bir-birindən. Xeyr, bu yanlışdır. Burada deyir ki, 1 metrə qədər uzanırlar, amma 3 metrə qədər yazmışdı. 4-də isə deyir ki, bir-birinə hücum etmirlər, amma edirlər. 10-cu testdə false soruşur, bizdən səhvi soruşur. A variantında deyir ki, onlar yaşayırlar Komodo National Parkda. Bəli, deyilmişdi. Onlar come from Indonesia. İndoneziyadan yox, Avustraliyadan İndoneziyaya gəliblər. Ona görə B variantı false'dur. C variantında deyir ki, təbii fəlakətlər onları təhlükə yaradır. Bəli, demişdi. D-da deyir ki, onların uzunluğu təxminən 3 metrdir. Bəli, demişdi. Y variantında isə deyir ki, onlar öz yaşamlarını itirmə təhlükəsindədirlər. Bəli, bunu da demişdim. Mətn ümumiyyətlə nə haqqındaydır? Onların ovlama yolları, xeyr, bu bir cümlədə idi. Yaxşı qoxu hissi, bu da yanlışdır. Avstraliyanın təbiəti yanlışdır. Ən böyük heyvanlardan biri D variantı doğrudur. Y-də isə İndoneziyanın adaları, bu da yanlışdır. İndi isə gəlin baxaq 12-ci testimizə. Burada soruşulur ki, Komodo National Park yaradılıb 19-cu əsrin sonu, daha doğrusu 20-ci əsrin sonu. Gəlin əvvəlcə əsrimizə baxaq. 1980-ci il idi. Bilirik ki, 1980-ci il eləyir 20-ci əsr. 80-ci illərdə həqiqətən 20-ci əsrin sonları eləyir. Bəli, bu true'dur. Sonra yazılmışdı ki, Komodo dragonları insanlarla mehribandılar. Xeyr, əksinə insanlarla mehriban deyirlər. Üçüncü testdə deyir ki, bütün İndoneziya adaları daxildir Komodo National Parkına. Xeyr, hamısı yox. Baxın, bu cümlədə yazılmışdı ki, daxildir several island. Bir neçəsi, burada isə deyir hamısı daxildir. Yanlışdır. Onlar təhlükə altındadılar. Dragons daha doğrusu protection, qoruma altındadılar. Bəli, bunu demişdi. Ona görə cavab oldu 1, 4. İnşallah ki, mətndə rahat yazmısınız. Yazıla biləcəkdir. Sadəcə bir suala çaşdırıcı idi. Qrammatikaya baxaq. Qrammatikada 10-cu testə diqqət edirik. Burada
Deyir ki, mən qalıram xalam gildə. Gördüyünüz kimi apostrof S varsa olmalıydı B variantı. Xalam gildə qalıram 2 həftəlik. Əgər bunu xalam ilə qalmaq kimi düşünmüsünüzsə, bu zaman apostrof S olmamalıydı. Çünki bilirsiniz ki, apostrof S gildə mənasını verir. 14-cü testdə 4-cü sinif müəlliminiz kim idi? Ad dediyi üçün Y variantı olmalıydı. 15-ci testdə D, əziz arasına adi dərəcə olur, D variantı uyğun gəlir. 16-cı testdə at the moment var. Hal-hazırda. Demək, indiki davam edici zaman olur C. 17-ci testdə noy qorxutmaq. Burada olmalıydı ona B variantı. Show göstərmək kiməsə nəyisə doğru olduğunu 3-ə olur A. Kimisə feel afraid qorxutmaq olur C. Bu da ümumilikdə gəlir, cavab olur A variantı. Və 18-ci testdə yenə təkrar definition düşüb. Niyə ki definition sallar, həqiqətən mən də anlamıram. Başqa sinonim, antonim sala bilərdilər bunun əvəzinə. Worry narahat olmaq deməkdir. Burada olmalıydı. To feel, daha da make loud high cry. Deyək ki, ucadan qışqırmaq, göstərmək üçün ki qorxursan. Bu screamə uyğun gəlir. Feel that bad will happen or has happened. Hiss edirsən ki nəsə baş verəcək ya da verib. B. C var, cover örtmək deməkdir. Bir şeyin üstünü örtmək, o da oldu C. B, A, C. B, A, C variantımız var. B variantında cavab oldu B. 19-cu testə baxırıq. One of-un xəbəri tək olmalıydı. Is doğrudur. Cause təkdədir deyə is tək olub deyə 2 doğrudur. George and I was yox, cəm olmalıydı. Page cəmdədir deyə is yox, ar olmalıydı. 19-cu testdə cavabı oldu A. 20-ci testə baxırıq, deyir ki, biz çox yaxşı oynadıq, uduzduq, amma uduzduq, cavab oldu C variantı. İndi isə gəlin baxaq 21-ci testin izahına. Decided bilirik ki, adi feildir, özündən sonra gələn feilin to'su olmalıydı. Cavab oldu 1 və 3, yəni B variantı. 1, 3, B variantı. 22-ci testə baxırıq. 22-ci testdə biz altına xətt çəkilmiş sözün sinonimi, daha doğrusu antonimi soruşulur. Noisy səsli, quiet isə sakit deməkdir. Cavab oldu D variantı. 23-cü testdə düzgün passive voice düstur istəyir. Bildiyiniz kimi düstur sadəcə C-də var, digərlərində ümumiyyətlə düstur yoxdur. Yəni məhsulun düsturu verilməyib. 24-cü testdə oğlan öz kitabını və qaytardı. Gördüyünüz kimi ikinci nöqtələrdən sonra isim yoxdur. İsim yoxdursa biz ora seçə bilmərik my. Sonra biz ora seçə bilmərik zeyir. Çünki zeyirdən sonra isim gəlir. Və üçüncü nöqtələr, qalan nöqtələr düzü. Birinci nöqtədə isə isim var deyə my'dan sonra isim gəlməz. Hurst'dan sonra isim gəlməz. Ona görə cavab oldu Y variantı. Deyir oğlan took götürdü his book and returned to mine. Öz kitabını götürdü və mənkini qaytardı. 25-ci testə baxırıq. Negativ mənalı sözləri soruşur. Embarrassed, utanmış, xəcalətli bir negativdir. Peaceful, sakit, confident, özgüvənli, creative, yaradıcı, disrespectful isə hörmətsiz deməkdir. Cavab oldu 1, 5. 1-5 doğru cavabdır və diqqətli oluruq ki, negativ mənalı sözdür. Esse mətnimiz də düşünürəm ki, daha rahat düşüb yaza bilərdiniz. Yəni bizim kanalımızdakı esse yazmaq strategiyalarından istifadə edərək daha gözəl esselər yaza bilərsiniz. Kanalımıza abunə olub bəyənib paylaşmağı unutmayın.